Voleybol üzrə kişilər arasında Azərbaycan çempionatının 1-ci liqasına yekun vuruldu. Voleybol mərkəzində təşkil olunan final qarşılaşmasında Təhsil və Ekspres klubları üz-üzə gəldilər. Gərgin keçən oyuna daha yaxşı başlayan Təhsil ilk setdə 25-14 hesabı ilə qələbə qazandı. Təşəbbüsü əldən verməyən komanda növbəti hissəni 25-17 hesabı ilə öz hesabına yazdırdı. Sonraki setdə Ekspres daha ciddi müqavimət göstərdi. Buna baxmayaraq uzatmaya qədər davam edən bu hissədə Təhsil rəqibindən daha dəqiq oynadı. 30-32. Beləliklə, həlledici maçda Ekspresi 3-0 hesabı ilə məğlub edən Təhsil 1-ci liqanın qızıl medalına sahib çıxdı. Ekspres isə gümüş medalla kifayətlənməli oldu. Daha əvvəl keçirilmiş üçüncülük uğrunda görüşdə Kapitalist klubunu 3-0 hesabı ilə məğlub etmiş Hərbi İnstitut isə yarışın bürünç medalını qazandı. Bizim komanda keçən il, keçən sezonda da 1-ci liqa çempionatının qalibi çempion olmuşdu. Bu ildə Allah'a şükür biz çempion olduq. Hamıya dərin təşəkkürümüzü bildiririk. Bir şey qeyd etmək istəyirik ki, liqa ərzində 9 oyun keçirmişik playoff mərhələləri daxil olmaqla və bütün oyunları 3-0 set sayı ilə, hesabı ilə qələbə qazanmışıq. Birinci, ikinci set rahat olsa da, üçüncü set də yəni çox çətin mübarizə getdi. Təcrübə, yəni deyirəm təcrübə öz sözündür. Bizdə təcrübə oyunçular çoxdur. Təcrübə baxımından biraz üstün gəldiyi olaraq. Belə Ekspres komandasına təbrik edirəm, gənclərdən ibarət bir yığma komandadır. Birinci liqanın bu artıq ikinci deməli medalıdır biz qazanırıq bu gün. Deməli gümüş medal götürdük. Uşaqlar çox çalışdılar ki, qızıl medala yaxın olsunlar, yəni onu götürsünlər. Bəzi səbəblərdən, yəni ki, onu eləmək mümkün olmadı. Çünki məşq elədiyimiz zal bizim öz zalımız balacadır. Biz Fövqəladə Hallar Nazirliyinin zalında məşq eləyirik. Bu zal demək olar ki, bütün standartlara uyğun bir zaldır. Ona görə biz bugün topun oyuna daxil edilməsində, yəni padaçalarda daha çox səhv buraxmışıq. Final qarşılaşmasından sonra 1-ci liqanın mükafatlandırma mərasimi keçirildi. Kişi voleybolçularla yanaşı, qadın voleybolçulara da mükafatları təqdim olundu. Xatırladaq ki, qadınların mübarizəsində Xarı Bülbül qızıl, Azərreil 2 gümüş, üçüncülük görüşündə Murov 2 klubunu 3-2 hesabı ilə məğlub edən Ruyuqa isə bürünç medal qazanıb.